kanalımıza hoş gelmişsiniz videonun. Xalq artisti Ağadadaş Ağayev ile bağlı baş veren insidentin bəzi təfərrüatları məlum olub. Biqaz APA'ya istinadən bildirir ki, hadisə Binəqədir ayın arasında Xalq artisti Ağadaş Ağayevin yaşadığı binanın həyətində özel klinikaya üzbəüz yerleşen ərazidə baş verib. Xəstəlikdən əziyyət çəkən Xalq artistinin halı pisləşdiyi üçün klinikadan yardım istəyib. Evinin eyvanına çıxan Ağadaş Ağayev xəstəxananın personalına müraciətlə vəziyyətinin pis olduğunu, təcili həkim yardımına ehtiyacının olduğunu deyib. Mühafizəçi isə onu klinikaya dəvət edib. Bu zaman Ağadaş Ağayev əlində olan baltanı mühafizəçiyə tullayıb. Balta yerə düşəndən sonra orada işləyən xadimənin ayağına dəyib. Qeyd edək ki, Ağadaş Ağayev uzun müddətdir ki, ağır xəstəlikdən əziyyət çəkir.